Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 5-də səhər saatlarında qeyri-qanunu erməni birləşmələrinin törətdikləri təxribat nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu 29 yaşlı baş leytinant Şəhriyar Əlibəylinin vida mərasimi başa çatıb. Baku Vez xəbər verir ki, şəhidimizin nəşi dəfn olunmaq üçün 2-ci Şəhidlər xiyabanına aparılıb. Hatırladaq ki, Şəhriyar Əlibəyli 1994-cü ildə Qəbələ rayonu Vəndam qəsəbəsində doğulub. Daha sonra ailəsi ilə birlikdə Bakı şəhəri Yasamal rayonu Batamdar qəsəbəsinə köçüblər. Baş leytinant Şəhriyar Əlibəyli Vətən müharibəsinin iştirakçısı olub. Prezident İlham Əliyevin sərəncamları ilə Şuşanın azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin.